Ümummilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibətilə müharibə veteranları, ziyalılar və dövlət rəsmiləri Fəxri Xiyabanı ziyarət etdilər. Heydər Əliyevin bu xalqa qoyub getdiyi bütün vəsiyyətləri onun oğlu İlham Əliyev axar kimi həyata yetirdi. Sizin yazınızdadır ki, Vlandər demişdi ki, şuhasız Azərbaycan, Azərbaycansız şuh ola bilməz. Və bu vəsiyyət, bu nəsiyyəti, Vlandərin nəsiyyətini cənab İlham Əliyev həyata keçirdi. Xalqımız başa düşür ki, doğrudan da ölkəmizin, xalqımızın inkişafı üçün yeganə yol Heydər Əliyev yoludur. Bizim hamımız onun qarşısında baş əyməliyik. Ona görə hər il may ayının 10-unda və ad gününü qeyd eləmək üçün görürsünüz. Bütün adi insanlar nə qədər tökülüb gəlir. Onun həyat yolu, onun siyasəti bizim kimi gənclərə bir örnəkdir. Allah onun ruhunu şad eləsin. Allah ona rəhmət eləsin. Hamı kimi bizim də borcumuzdur. Bir hərbiçi kimi, bir əskər kimi. Ümumilli lider məktəbinin yetişdirməsi kimi ümumilli liderimizi ziyarət etmək, xatirələrimizdə saxlamaq, onun siyasətini davam elətdirmək, daim dövlətimizin, dövlətçiliyimizin yanında olmaq, Ali Baş Komandarımızın yanında olmaq. Nəvələrimlə bir yerdə gəlmişəm. Hələ nəvəmin biri yaş yarımlıq olanda da babası qucağında gətirib gəlmişdi, indi yanımdadır o da. Həmişə gəlmişik biz, ailəliklə gəlmişik ziyarətə. Paytaxt sakinləri Ulu Öndərin məzarı önünə gül dəstələri qoyaraq xatirəsini hörmət və ehtiramla yad etdilər.